Hər vaxtınız xeyir, əziz həmvətənlər. İşgəncə deyildikdə çoxumuz ilk növbədə fiziki zorakılığı təsəvvür edir. Halbuki beynəlxalq hüquqa görə insanı məqsədli şəkildə yuxudan məhrum etmək, ailəsindən təzyiq etmək, antisanitar şəraitdə saxlamaq, informasiya çıxışını kəsmək də işgəncə və qeyri-insani rəftar hesab olunur. Xalq Cəbhəsi sədri Əli Kərimlinin Hüquqların Müdafiə Komitəsi iddia edir ki, Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Tədqiqatxanasında Əli Kərimliyə qarşı məhz belə üsullar tətbiq olunub. Onları bir-bir sıralayıblar və mən də sizin diqqətinizə çatdıracağam. 1. Əli Kərimli 2 aydır ailəsi ilə telefon danışığı və görüş hüququndan məhrum edilib. 2. O, işi düzvü olmuş və psixiatrik xəstə diaqnozu qoyulmuş şəxslə eyni kamerada saxlanılır. Bildirilir ki, həmin şəxs hər gecə saat 3-4 radələrində qalxaraq səhərə qədər qışqırır, başını divara vurur və kamerada səs-küy salaraq yatmağa imkan vermir. 3. Əli Kərimlinin kamerasının qarşısındakı telefon aparatı axşam saatlarından səhər saat 6-ya qədər hər 15 dəqiqədən bir zəng çalır və bu da yuxuya təbii olaraq mane olur. 4. Heç də təsadüfi deyil ki, Dövlət Təhlükəsizlik Xidmətinin həyətində Əli Kərimlinin saxlandığı kameranın yaxınlığında təmir işlərinə başlayıblar. Gündüz saatlarında oradakı səs-küydən yatmaq, dincəlmək mümkün deyil. 5. Evdən göndərilən səhər yeməkləri və digər ərzaq məhsulları da Dövlət Təhlükəsizlik Xidmət tərəfindən qəbul edilmir. Bildirilir ki, xama, pendir, kəsmi, yulaf, kərə yağı, eləcə də mövsümi meyvə tərəvəzlər qəbul edilməyərək geri qaytarılır. Əli Kərimliyə bu sadalanan məhsulları göndərməkdə məqsəd odur ki, Dövlət Təhlükəsizlik Xidmətinin o mətbəxində hazırlanan sıyıq olduqca keyfiyyətsizdir, insan sağlamlığı onunla qidalanmaqla normal, stabil halda qala bilməz. 6. O, 2 aydır idmana aparılmır, gündəlik gəzinti vaxtı isə yarı-bayarı azaldılıb. 7. Əli Kərimlinin saxlandığı kamerada 2 həftədir zibillər yığışdırılmır, 3 həftədir ki, sanitar qovşaq təmizlənmir. Evdən göndərilən təmizlik vasitələri də qəbul edilmir. 8. 2 ay yaxındır ki, Əli Kərimlinin saxladığı kamerada elektrik kəsilib. Buna görə də televizor, elektrik çaydanı və sərinkeş işləmir. Yayın isti günlərində sərinkeşin işləməməsinin dözülməz şərait yaratdığı vurğulanır. 9. 2 həftədir üz qırxan, 1 aya yaxındır ki, dırnaq kəsən verilmədiyi bildirilir. 10. Əli Kərimli 2 həftədir kitabxanaya aparılmır, ona qəzet, jurnal və digər informasiya vasitələri verilmir. Vəkillərin yazılı sənəd və məlumat təqdim etməsinə də imkan yaradılmır. Bundan başqa, onun 130 səhifəlik əlyazmalarını, şikayət ərizələrini, kağız və qələmlərini götürərək geri qaytarmırlar. Əli Kərimlinin Müdafiə Komitəsi bildirir ki, sadalanan hallar Azərbaycan Konstitusiyasında və Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyalarda təsbit olunmuş hüquqların, o cümlədən işgəncənin və qeyri-insani rəftarın qadağan olunması ilə bağlı normaların kobud şəkildə pozulması deməkdir. Komitə beynəlxalq ictimaiyyəti bu iddiaları diqqətdə saxlamağa, müstəqil monitorinq mexanizminin yaradılmasına dəstək verməyə çağırır. Eyni zamanda Azərbaycan hakimiyyətindən Əli Kərimliyə qarşı tətbiq olunan məhdudiyyətlərin aradan qaldırılmasını və hüquqlarının bərpa edilməsini tələb edir.